Videoya keçmədən öncə zəhmət olmasa videonu bəyənin, abunə olun və paylaşın. Ömərin oğlundan eşidirik, müsəlmanların bir nömrəli düşməni Abdullah ibn Üvey ölmüşdü. Oğlu Məhəmmədin yanına gəlib kəfən istədi. Məhəmməd həm ona kömək etdi, həm də cənazə namazını qılmağa getdi. Atam Ömər Məhəmmədin getməsinə mani olmağa çalışırdı. Çünki o, hər sahədə Məhəmmədə qarşı böyük təbliğat aparırdı, xüsusən də Ayşənin zinə böhtanı hadisəsində. Abdullah ibn Üvey Mədinədə Məhəmmədə qarşı olan yəhudilərin lideri idi. Nəticədə Məhəmməd atamın etdiklərini etmədi və gedib cənazə namazını qıldı. Amma həmin gün Tövbə surəsinin 84-cü ayəsi nazil oldu. Bu ayənin xülasəsi belədir: heç vaxt onlardan ölmüş bir kəsin cənazə namazını qılma, qəbrinin başında da durma. Çünki onlar Allahı və onun elçisini inkar etdilər və günahkar olaraq öldülər. Məhəmmədin Abdullah ibn Üveyin cənazə namazını qılmağa getməsinin səbəbi budur: Abdullahın çox önəmli olan oğlunun ətrafını qazanmaq üçün. Bundan başqa heç bir məqsəd yox idi. Amma bu arada Öməri əldən verməmək də lazım idi. Bu səbəbdən də yuxarıda adı çəkilən Tövbə surəsinin 84-cü ayəsi Ömərə haqq qazandıracaq şəkildə nazil olmağa başlayır. Məhəmmədin siyasi bir qərarla onun namazını qılmağa getməsi fikri Məhəmmədin sözlərindən aydın şəkildə başa düşülür. Əslində, Hələbil İnsanul Uyun adlı əsərində bu mövzuda açıq şəkildə danışır və Məhəmmədin bu şəxsin cənazə namazını qılmağa getməsinin səbəbi oğlunu və çevrəsinə İslam dinini qəbul etdirmək idi, deyir. Hələbinin bu sözü Təhavinin Şərini Müşkili Əsər adlı əsərinin birinci cildinin səhifə 70-də qeyd olunur. Eyni mövzu Profesör Əli Özəkin rəhbərliyi ilə hazırlanmış Quran tərcüməsində Tövbə surəsinin 80-ci ayəsinin kontekstində ifadə edilmişdir. Məhəmmədin cənazə namazını qılmağa getdiyi üçün bu ayə ilə bağlı onun fikri yanlış görünür, Ömərin fikri isə bunun tam əksinə doğru görülmüşdü.